De, niye soyuqsan bu kadar gülüm? Yoxsa bahar ömrün qışa mı döndü? Mənim ürəyimdə olan ağrılar sənin gözlərində yaşa mı döndü? Həsrətin üstümü kəsib olanda yanında mən oldum, könlü talanda. Sən ki dözməziydin mənsiz qalanda. Bəs indi o qəlbin daşa mı döndü? Ağardı saçlarım qalanda sənsiz. Uca dağ görmədim dumansız, sənsiz. Sən niyə qəmlisən? Yoxsa de, mənsiz. Sevincim perişmiş quşa mı döndü? Səbnəyəm, səbnəyəm bəxtimə ay düşən naxış. Hanı xoş günlərim, özün de, danış. Bir şirin təbəssüm, bir şirin baxış. Sənin üçün ən ağır işəmi döndü. Sənin üçün ən ağır işəmi döndü.